Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ötən gün Səbail rayonu ərazisində restoranda liftin qırılması nəticəsində 2 nəfərin ağır xəsarət alması barədə xəbər vermişdik. Həmin şəxslər liftin təmiri ilə məşğul olan zaman hadisə baş verib. Maraqlıdır, liftlərdə təhlükəsizlik səviyyəsi hazırda necədir? Bu cür hadisələr zamanı məsuliyyət kimin üzərindədir? Bununla bağlı Sfera AZ-a açıqlama verən təhlükəsizlik məsələləri üzrə ekspert Elmar Nurəliyev deyib ki, liftlərdə qəzalar çox yüklənmə olduqda, sistemində nasazlıq yarandıqda, quraşdırılması zamanı düzgün montaj olmadıqda və istismar müddəti bitən mexanizm avadanlıqlarının vaxtında dəyişdirilməməsi səbəbindən baş verir. Təəssüf ki, bəzi yaşayış binalarında obyektlərdə liftlərə ümumiyyətlə texniki xidmətə nəzarət yoxdur. Liftlərə vaxtında qulluq olunmazsa, istismarı düzgün həyata keçirilməzsə, təhlükəsizlik qaydalarına riayət edilməzsə, qəzaların baş verməsi qaçılmazdır.